Salam əziz şagirdlər. Keçənfəki dərsimizdə qeyd etdiyimiz kimi, bugünkü dərsimizdə biz yerdə qalan 3 fəsləni tamamlamağa çalışacağıq. Bu fəsillərin haqqında məlumatları əldə edəcəyik. İndi isə gəlin dərsimizə başlayaq. Xaç şəkillər və gül şəkillər fəsiləsini keçdikdən sonra, bitirdikdən sonra, indi biz keçəcək paxlalılar fəsiləsinə. Yazaq, paxlalılar. Fəsiləsi. Uşaqlar, paxlalılar fəsiləsi deyəndə hər birimizin özümüz, məsələn, lobya bitkisidir, noxud bitkisidir, paxla formasında olduğunu, meyvəsinin paxla formasında olduğunu görmüşük. Paxlalılar sözü də bundan əmələ gəlir. Demək ki, paxlalılar fəsiləsinin nümayəndələrinin meyvəsi hansı olacaqdır? Paxla meyvə olacaqdır. Bunu bir mənalı şəkildə yadımıza saxlamaq lazımdır. Paxlalılar bitkisinin uşaqlar ən belə deyək, səciyyəvi xüsusiyyəti bundan ibarətdir ki, paxlalılar bitkisinin köklərində onunla simbioz həyat yaşayan, yəni simbioz həyat keçirdən azot fiksə edici bakteriyalar vardır. Yəni ki, nitrat bakteriyalar vardır. Bunların özləri azot fiksə edici bakteriyaların olması paxlalılar bitkisinin səciyyəvi xüsusiyyətidir. Demək ki, paxlalılar bitkisinin köklərində simbioz həyat yaşayır azot fiksə edici bakteriyalar. Uşaqlar, paxlalılar fəsiləsinin özlərinin nümayəndələrinə biz çoxsunu misal göstərə bilərik. Amma onların ümumilikdə müəyyən əlamətləri vardır. Paxlalılar bitkisinin ilk növbədə biz yarpağının quruluşunu deyək. Məsələn, uşaqlar, yarpağının quruluşuna, əsasən burada mürəkkəb yarpaq quruluşunu biz misal göstərə bilərik. Məsələn, barmaqvari, ballı yonca da misal göstərə bilərik. Yarpağı demək ki, nə oldu? Mürəkkəb. Məsələn, barmaqvari şəkildə ballı yoncanı misal göstərə bilərik. Lələkvari şəkildə biz ağ akasiyanı, sarı akasiyanı misal göstərə bilərik. Baxın, mürəkkəb şəkildə. Bu, çaşdırıcı məqamlardan biridir. Bir vardır, mürəkkəb. Demək ki, hansını dedik? Barmaqvari və lələkvari. Lələkvari yarpağında hansını qeyd etdik? Cüt və tək. Uşaqlar, paxlalılar fəsiləsinə aid olan ən məşhur bitkindən biri akasiyadır. Uşaqlar, cüt lələkvariyə aiddir sarı akasiya, təkrələkvariyə aiddir ağ akasiya. Baxın, bunların yerini hər zaman şagirdlər nədənsə qarışdırırlar. Lələkvari cüt dedikdə sarı akasiya, tək lələkvari deyəndə ağ akasiya. Demək ki, yarpaqları nə oldu? Mürəkkəb yarpaqlar, barmaqvari də vardı və lələkvari də yarpaqlar vardı. Uşaqlar, bundan başqa, yadınıza salın, yarpağın şəkil dəyişmələrində biz bığcıq formasını demişdik. Demək ki, bığcıq forması noxuddur, lərgədir. Bunların özlərində yarpaq şəklini dəyişərək bığcığa çevrilmişdir. Hansı bitkilərdə? Noxud və lərgə bitkisində yarpaq şəklini dəyişərək bığcığa çevrilmişdir. Bunu da bildik uşaqlar. Demək ki, bunların çiçəkləri, daha doğrusu yarpaqları hansı yarpaqlar oldu? Əsasən mürəkkəb yarpaqlar oldu. Mürəkkəb barmaqvari, ballı yoncada, mürəkkəb lələkvari, cüt və tək lələkvari, bunlar diqqət etmək lazımdır. Sarı akasiya, cüt lələkvari, tək akasiya, ağ lələkvari. Daha doğrusu, tək lələkvari isə ağ akasiya bitkisində misal göstərə bilərik. Daha sonra qeyd etdik ki, həm noxud bitkisində, həm lərgə bitkisində yarpaq şəklini dəyişərək bığcığa çevrilmişdir. Bunları qeyd etdikdən sonra, gəlin baxaq görək bunların çiçək qrupu hansıdır. Yadınızda saxlayın ki, uşaqlar, bunların çiçək qrupları əsasən salxım şəklində və başçıq çiçək qrupundadır. Demək ki, salxım çiçək qrupu, salxım və başçıq.
Salxım formasında olanlar, məsələn, akasiyaların özlərini, güləbşirin, safora bitkisinin misalında biz bunları deyə bilərik. Başlıq forması isə yonca bitkisi. Demək ki, belə deyək, çiçəyinin formalarını da dedik. Meyvəsinin özü, uşaqlar, bunlardan paxla meyvədir. Paxla meyvə, yəni ki, belə deyək, sanki bu formadadır. Baxın, paxla meyvə və toxumlar, həmin bu ara kəsmələrdə yerləşir. Əlbəttə ki, ola bilər burada tək ara kəsmə olsun, cüt ara kəsmə olsun, o da ümumiyyətlə meyvədir. Yəni, paxla meyvə deyəndə bu nəzərdə tutulur. Adi lobya bitkisinin özündə iki dənə tayı vardır. Açırıq, onun özü paxla meyvədir. Və yaxud da noxud bitkisinin özü. Yəni, bunların özləri paxla meyvələrdir. Paxlalılar fəsiləsinin çiçək düsturuna gəldikdə isə, orada çiçək düsturunun özündə də uşaqlar maraqlı bir forma vardır. Paxlalılar fəsiləsinin ilk növbədə çiçək düsturunu mən yazıram. K5, L5, Y5 və D1. Bunu yazdım belə. K5, L5, Y5, D1. Uşaqlar, bu nə deməkdir? Bu o deməkdir ki, burada ən əsas fikir verəcək nəyə? L5-ə. Bu L5 odur ki, bunlarda paxlalar fəsiləsinin nümayəndələrində ləçəklər bitişik şəkildədir və biraz fərqlilik təşkil edirlər. Sanki bir gəmini xatırladır. Gəminin özünün uşaqlar nəyi var? Sanki baxın, məsələn, bu gəminin qayıqçığı olsun, onun çiçəyinin formasını çəkəcəm. Qayıqçığı olsun. Ləçəklərin özündən də uşaqlar vardır sərbəst və vardır bitişik. Yadınızda saxlayın, bu ləçəklərdən üçü sərbəst, ikisi isə uşaqlar bitişikdir. Baxın, ikisi isə bitişikdir. Demək ki, 5 ləçəkdən 3-ü sərbəst, ikisi isə bitişikdir. Bitişik olanlar sanki gəminin qayığını xatırladır. Yəni ki, bu qayıqçıq nədir? Bitişikdir. Demək ki, paxlalılar fəsiləsinin ləçəklərinin hansı bitişiyi oldu? 2 qayıqçıq. Daha sonra uşaqlar, gəminin nəyi vardır? Yelkəni vardır və onu çəkməyə avarları vardır. Yelkən deyəndə, baxın, belə bir şey nəzərdə tutulur, düzdürmü? Paxlalılar fəsiləsinin özlərində, baxın, sərbəst ləçəklərdən biri yelkəndir. Yəni, gəminin bir yelkəni vardır, düzdürmü? Onu ümumiyyətlə gəmiyə bənzətsək, iki qayıqçıq bir yelkəndən təşkil olmuşdur. Demək ki, yelkənin özü bir yelkən sərbəst ləçəyə aiddir. Daha sonra gəmini çəkmək üçün nə lazımdır? Avar lazımdır. Avarların özü tək bir avarla gəmini çəkmək mümkündürmü? Xeyr, mümkün deyildir. Demək ki, bu çiçəyin özünü də biz gəmiyə bənzədəndə artıq bunun özünə 2 avar çəkməliyik. Həmin bu avarların özləri də 2 avar. Sərbəst hissəyə aid oldu. Demək ki, yəni mən bunu əlbəttə ki, sxematik olaraq çəkdim. Əlbəttə, çiçəyinin quruluşunu tam bu formada vermək, yəni gülməli olardı. Sadəcə olaraq, sxematik olaraq yadımızda qalsa, paxlalılar fəsiləsinin ləçəklərinin quruluşunu bir gəmiyə bənzətsək, orada nə müşahidə etmiş olaraq? Müşahidə edərik ki, ləçəklərdən üçü sərbəst, ikisi isə bitişikdir. Sərbəst olanlar hansılar idi? Bir yelkən və 2 ədəd avar ləçəyi. Bu, sərbəst ləçəkdir. Bitişik isə 2 qayıqçıqdır. Məsələn, uşaqlar, belə bir məsələlər olur. Tutaq ki, deyir ki, məsələn, vardır, tutalım, belə deyək də, 8 bitişik ləçək vardır. Tutaq ki, 8 bitişik ləçək vardır. Bir paxlalılar fəsiləsinin nümayəndələrində, yəni bir bitkinin üzərində 8 bitişik ləçək vardır. Burada bizdən soruşa bilər, çiçəklərin ümumi sayını tapın, ləçəklərin ümumi sayını tapın. Bu məsələ necə həll edəyərik? 8 bitişik ləçək vardır. Normalda bir çiçəyin özündə 5 ləçək olur və bu 5 ləçəkdən ikisi bitişikdir. Demək ki, bu zaman 8-i biz 2-yə bölməliyik. Tapmalıyıq ki, bu 4 çiçəkdə nədir? Mövcuddur.
Düzsünmü? Demek ki 8 bitişik çiçek, 4, 8 bitişik ləçək 4 çiçəkdə mövcud olur. Burada ümumilikdə bizdən ləçəklərin sayını soruşan zaman artıq bu rəqəmi vuracaq 5-ə, bərabər olacaq 20-yə. Demək ki, 8 bitişik ləçəyi olan, yəni bir bitkin üzərində 8 bitişik ləçək vardırsa, orada cəmi 4 çiçək vardır və ümumilikdə 20 ləçək vardır. Bunu da ümumilikdə bilmək lazımdır. Bundan başqa uşaqlar, paxlavalar fəsləsinin özlərinin də, məsələn, bir çox növləri vardır. Fil bahardır, güləbrişindir, ağ akasiya, sarı akasiya, noxud, lərgə, ballı yonca, bunlar hamısı onların nümayəndələridir. Demək ki, paxlavalar fəsləsində ən əsas xarakter xüsusiyyətlərini dedik, çiçək düsturunu qeyd etdik. Bundan sonra nəyə keçirik? Bundan sonra keçirik badımcan çiçəklilər fəsləsinə. Badımcan çiçəklilər fəsləsinin nümayəndələrini qeyd edəcək, onun xarakter xüsusiyyətlərini deyəcək. Uşaqlar, badımcan çiçəklilər fəsləsinin ilk növbədə adını yazaq. Gəlin. Badımcan çiçəklilər fəsləsinin özü də demək olar ki, nisbətən asan qavranılan fəsələrdən biridir. Nəyə görə? Çünki əksər, biz qeyd etmişdik ki, meyvə bitkilərinin, meyvə ağaclarının əksəriyyəti hansı fəsliyə aid idi? Gülçəklər fəsləsinə aid idi. Uşaqlar, əksər tərəvəz bitkiləridir. Kartofdur, pomidordur, biberdir. Bunların hər biri, tütündür, batbatdır, dəlbəngdir. Yəni, ümumiyyətlə bunların növləri çoxdur. Bunların hər biri, uşaqlar, badımcan çiçəklər fəsləsinə aiddir. Badımcan çiçəklər fəsləsinə mən qeyd etdim ki, əksər hallarda meyvə tərəvəz bitkiləri badımcan çiçəklər fəsləsinə aid olur. Demək ki, badımcan çiçəklər fəsləsi də eyni zamanda geniş yayılmışdır və bunların mədəni növləri çoxdur. Lakin mədəni növlərindən yanaşı, bunların yabanı növlərində çoxdur. Bunlarda ümumilikdə 6500 sayda badımcan çiçəklər fəsləsinin nümayəndələrinə rast gəlinir. Uşaqlar, badımcan çiçəklər fəsləsindən biz nəyə qeyd etməliyik? İlk növbədə onu qeyd etməliyik ki, gəlin birinci bunun çiçək düsturunu yazaq. K5, L5, Y5, D1. Bu, badımcan çiçəklər fəsləsinin ümumilikdə düsturu olur. Biz bunu bu şəkildə yazmalıyıq. K5, L5, Y5, D1. Bu, badımcan çiçəklər fəsləsinin nümayəndələridir, uşaqlar. Badımcan çiçəklər fəsləsinin özündə qeyd etmək lazımdır ki, eyni zamanda bu erkəkciyə də yazmalıyıq. Erkəkciyin özü sanki birləşir və tozluqlar həmin bu erkəkciyin divarında yapışır. Badımcan çiçəklər fəsləsində də kasa yarpaqları, ləçəklər, erkəkciklərə sahib bərabərdir, dişicik isə təkdir. Badımcan çiçəklər fəsləsində uşaqlar, çiçəklərin özləri müxtəlif cür yerləşir. Çiçəklər tək-tək yerləşə bilər. Məsələn, petunia bitkisində çiçəklərin özləri salxım şəklində yerləşə bilər. Yəni ki, bunlarda çiçəyin formaları, demək olar ki, çiçəyin özünün tək-tək yerləşməsi və yaxud onun qrup şəklində yerləşməsi müxtəlifliyi təşkil edir. Məsələn, çiçəyin salxım formada olan xanımotu bitkisində biz bunu misal göstərə bilərik. Badımcan çiçəklər fəsləsində dedik ki, biberdir, kartofdur, pomidordur. Bunların hər birini, ümumiyyətlə, meyvə tərəvəz bitkilərinin əksəriyyətini biz badımcan çiçəklər fəsləsində misal göstəririk. Və bunların özləri badımcan çiçəklər fəsləsinin mədəni növləri sayılırlar. Badımcan çiçəklər fəsləsinin dəlibəng, batat, Qafqaz xanımotu bitkisi, bunların hər biri də onun yaban növləridir və bu növlərin özləri dərman bitkiləri xarakteri ilə istifadə olunur. Yəni, dərman məqsədi ilə istifadə olunur. Daha sonra badımcan çiçəklər fəsləsində nə qaldı? Onların yarpaqlarının düzülüşü, uşaqlar yadınıza saxlayın ki, növbəli düzülüşdür. Yarpaqlar əsasən mürəkkəb və sadə yarpaqlara da təsadüf olunur, amma əsasən mürəkkəb yarpaqlara təsadüf olunur. Bu bitkilərin özlərində, badımcan çiçəklər nümayəndəsində bu bitkilərin özləri, deməli, sərbəst çarpaz, yəni tozlanma baş verir. Ümumiyyətlə, əksər bitkilərin özlərində gülçəklər fəsləsi idi, paxlallar fəsləsi idi, daha sonra kəpənək çiçəklər fəsləsi idi. Bunların özlərində cəlb edici çiçəklər vardı. Buna görə də burada həşəratla tozlanma gedirdi. Lakin badımcan çiçəklər fəsləsində artıq biz nəyə qeyd etməliyik? Biz qeyd etməliyik, burada çarpaz tozlanmanı qeyd etməliyik.
Çünki onlar əlbəttə ki, meyvə tərəvəz bitkilərdir. Onların çiçəkləri çox da həşəratlar üçün cəlb edici deyildir. Eyni zamanda həm də onlarda kəsələr, paxlar və ləçəklər bitişmiş şəkildədir. Bir də uşaqlar, bir belə deyək, faktı qeyd etmək istəyirəm. Badımcan çiçəklər fəsləsinin nümayəndələrindən biz kartofu, pomidoru misal göstərdik. Yadınıza saxlayın, pomidorun özü gilə meyvədir. Onu biz bilməliyik. Və çox maraqlıdır ki, bunu hər bir insan, əlbəttə ki, bilməyən insan qarışdırar. Çox vaxt kartofa biz meyvə kimi baxırıq. Əslində, bu düzgün deyildir. Kartof kökün şəkil dəyişməsidir, kök yumrusudur. Kartofun özünü bir müddət qaranlıq mühitdə saxladığımız zaman, adətən bunlar deyirlər köhnə kartoflar. Görür ki, onun üzərində nə baş verir uşaqlar? Qaranlıqda artıq onun üzəri göyərməyə başlar və kartofun üzərində tumurcuqlar çıxmağa başlar. İndi mən sizə sual verirəm. Bu tumurcuqlar çıxmağa başlarsa, biz bu kartofu meyvə hesab edə bilərikmi? Xeyr, hesab edə bilməliyik. Çünki o gövdə yumrusudur ki, onun üzərində tumurcuqlar baş verir. Kartofun özünü həmin bu tumurcuqları müxtəlif hissələrə bölsək, kartofu dilimləsək və bastırsaq hansı bir yerə, biz onu vegetativ yoldan çoxalda bilərik. Kartof bitkisinin özünün meyvəsi isə uşaqlar, pomidor bitkisi kimidir, yəni gilə meyvədir. Düzdə onu yemək olmaz, sanki pomidor bitkisinin kiçik hissəsidir. Yəni, kiçik bir pomidor bitkisi təsəvvür edin. Kartof bitkisinin yer üstü hissəsində meyvə yerləşir. Demək ki, kartof bitkisinin meyvəsi haradadır? Bitkinin yer üstü hissəsindədir. Birin, məsələn, kartof bitir, daha sonra o çiçəklənmə baş verir. Bunu da belə bildik, badımcan çiçəklər fəsləsinin nümayəndələrlə də tanış olduq. İndi uşaqlar, gəlin keçək ən axırıncı fəsləmiz olan mürəkkəb çiçəklər fəsləsinə. Elə adından da məlum olduğu kimi demək olar ki, bunların özlərinin çiçəklərinin quruluşunda müəyyən mənada bir mürəkkəblik vardır. Ona görə də bunlara mürəkkəb çiçəklər deyirlər. Uşaqlar, bu mürəkkəb çiçəkləri biz ilkin növbədə gəlin adını yazaq, daha sonra baxaq görək, bu mürəkkəb çiçəklər deyəndə, yəni çiçəyin mürəkkəb forması nədən irəli gəlir? Uşaqlar, mürəkkəb çiçəklər fəsləsində ilk növbədə mən qeyd etməliyəm ki, onlarda kasa yarpaqları yoxdur, yəni ki, Ən başlıca xarakter xüsusiyyəti onun ibarətdir ki, bunlarda kasa yarpaqları yoxdur. Kasa yarpaqları yoxdur, yerdə qalan düsturu isə badımcan çiçəklərdə olduğu kimidir. Y, 5, D, 1. Uşaqlar, bunların ləçəklər bəzi bitkilərdə olur ki, bitişik olur, yəni müxtəlif olur, bəzilərində isə olur, sərbəst olur. Demək ki, bunun kasa yarpaqları yoxdur. Fəsillərin içərisində mürəkkəb çiçəklər fəsləsidir ki, onların kasa yarpaqları yoxdur. Uşaqlar, mürəkkəb çiçəklər fəsləsinə demək olar ki, ən yaxşı tanıdığımız nümayəndə günə baxan bitkisidir. Mürəkkəb çiçəklər fəsləsində çiçəyin özünün qrupu səbət çiçək qrupudur. Hansı çiçək qrupu oldu? Səbət çiçək qrupu oldu. Ən əsas bütün məsələ hamısı bu səbət çiçək qrupunun özündə yerləşir. Lakin mən bunu kənara qoyum, digər hissələr haqqında məlumat verim, daha sonra bu səbətin quruluşunu izah edək. Baxın, mürəkkəb çiçəklər fəsləsində yarpaqların özləri növbəli düzülüşdədir. Yəni ki, adət tutaq ki, götürək günə baxan bitkisini, günə baxan bitkisinin özündə yarpaqlar növbəli düzülüşdədir. Demək ki, bunun yarpaqları növbəli düzülüş oldu. Bunların meyvələri əsasən toxumça meyvədir uşaqlar. Məsələn, xaş-xaşın özünü misal göstərək, belə deyək, daha sonra eşək qanqalının özündə, onun bilirəm, çiçəkləri solan zaman həmin bu çiçəklərin özünün müəyyən bir hissəsini götürsək, görəcək ki, altında xırda-xırda toxumlar əmələ gəlir. Həmin bu toxumların özləri də toxumça meyvədir. Və yaxud da günəbaxan bitkisinin daxilində olan, yəni səbətinin daxilində olan yediyimiz o toxumlar toxumça meyvədir. Yəni ki, onların meyvəsi toxumça meyvədir. Uşaqlar, bunları da qeyd etdik ki, əsas bunların meyvəsi toxumca meyvədir. İndi gəlin, baxaq bu səbətinin quruluşuna və görək ki, buna nəyə görə mürəkkəb çiçək deyirlər. Uşaqlar, səbət bilirik ki, səbətin özü bir çiçək qrupudur. Hansı ki, o səbət formasındadır? Sanki bu formada. Və səbətin özünün daxilində də, xaricində də müxtəlif çiçəklər yerləşə bilər. Nə ola bilər? Müxtəlif çiçəklər yerləşə bilər. Məsələn, günəbaxan bitkisində kənarlarda nə vardır? Ləçəklər vardır əlavə
Və görsəniz günəbaxan bitkisini, yəni semçika dediyimiz bitkini, toxumları yetişmədən əvvəl, yediyimiz tumları yetişmədən əvvəl onun yerində sarı-sarı çiçəklər olur. Demək ki, səbətin daxilində də və xaricində də ləçəklər ola bilər. İndi uşaqlar, mən bunu silim, yəni ümumiyyətlə bildik ki, səbət çiçək qrupu nədir? Səbət formasındadır. Bir neçə nümunələr yazacağım. İlk növbədə nümunələrə baxaq, birinci eşək qanqalı misalında yazaq. Eşək qanqalı bitkisini demək olar ki, hər birimiz görmüşük. Yollarda, çöllərdə bitir. Tikanları çox olur. Onun özəni, çiçəklərin rəngi də yetişdikdən sonra çəhrayı formada olur. Hətta bəzən görsənir, artıq yayın sonlarına doğru bəzən havada uçan nələrsə görürük. Toz şəklində uzun sov, nazik bir şey görürük. Onların özləri həm bu eşək qanqalının artıq solmuş çiçəkləridir. Hansı ki, toxumları özləri ilə bir yerdə uçururlar. Eşək qanqalı bitkisinin uşaqlar yadınızda saxlayın. Səbətinin daxilində və xaricində, yəni ümumiyyətlə yalnız və yalnız bir tipdə boru şəkilli ləçəklərdən ibarətdir. Yəni bunun çiçəkləri hansıdır? Boru şəkilli. Bu şəkillər, boru şəkilli həm səbətin daxilində, həm də xaricindədir. Yəni tək boru şəkilli çiçəklər yerləşir. Boru şəkilli çiçək də deyəndə nə başa düşürük? Yəni sanki bu formada, uşaqlar, baxın. Yəni, ümumiyyətdə kasa yarpağıdır, ləçəklərdir, hər biri birləşib bir borunu xatırladır. Ona görə də bunlara boru çək, boru şəkillər deyəcək. Demək ki, eşək qanqalı bitkisində səbətin daxilindəki çiçəklər bir tipdir, boru şəkillidir. Daha sonra günəbaxan bitkisi. Uşaqlar, günəbaxan bitkisinin üzərində biz eyni zamanda iki çiçək görə bilərik. Bəzən, belə deyək, onun tumu yetişməmişdən əvvəl rayonlarda əksər hallarda bunu müşahidə edirlər. Həm səbətin xaricində, yəni onun kənarlarında, həm də daxilində çiçəklər vardır. Uşaqlar, yadınıza saxlayın, günəbaxanın özünün daxilindəki çiçəklər boru şəkillidir. Demək ki, günəbaxan bitkisinin daxilində boru şəkilli, xaricində isə uşaqlar, xaricində isə, yəni səbəti xaricdən örtən çiçəklərin özlərinin, ləçəklərinin formalı dilcik şəkillidir. Dilcik şəkilli deyəndə sanki o dilə bənzər, adi bir ləçəyin forması. Ona görə də dilcik şəkillidir. Və qeyd etmək lazımdır ki, günəbaxan bitkisində, uşaqlar, yadınıza saxlayın, toxum əmələ gəlmədə, meyvə əmələ gəlmədə boru şəkilli çiçəklər rol oynayır. Dilcik şəkilli çiçəkləri isə sadəcə olaraq həşəratla tozlanmanı təmin etmək üçün onların əlvan rəngləri vardır və həşəratları özlərinə cəlb edirlər. Yalnız və yalnız, yəni cəlb etmə prosesində iştirak edir, mayalama prosesində, meyvənin toxumu əmələ gəlməsi prosesində iştirak etmir. Daha sonra eşək qanqalı misalını dedik, günəbaxan misalını dedik. Gəl indi zəncirotu. Uşaqlar, zəncirotu bitkisinin özündə, adətən yolun qırağında, ağacın diblərində bitən sarı rəngdə çiçəklər vardır. Baxın, həmin o sarı-sarı çiçəklər zəncirotudur. Zəncirotu bitkisinin həm daxilində, həm xaricində çiçəklərin özlərinin, ləçəklərinin formaları dilcik şəkillidir. Demək ki, zəncirotu bitkisində çiçəklər dincik şəkilli oldu. Daha sonra uşaqlar, burada bir göy çiçək adında bitki vardır. Onu yazaq. Göy çiçək bitkisində isə uşaqlar, yadınıza saxlayın. Onun özü günəbaxan bitkisi kimi daxili və xarici bir-birindən fərqlənir. Burada artıq daxildə daxildə yerləşəcəkdir dilcik şəkilli. Xaricində isə boru şəkilli.
Demək ki, bu göyçə günə baxanla əksik təşkil etdi. Demək ki, biz mürəkkəb çiçəklər fəsiləsində indi bildik kimi ki, niyə görə bunlara mürəkkəb çiçəklər deyirlər? Bunların kasa yarpaqları yoxdur və eyni zamanda bunların özlərinin çiçəkləri, çiçəklərinin ləçəkləri bir-birlərindən müxtəlif bitkilərdə fərqlənirlər. Qeyd edək, birinci, eşək qanqalı bitkisinin yenidə boru şəkilli ləçəklərə malikdir. Günəbaxan bitkisinin daxilində boru şəkilli çiçəklər, harcinsdə dilcik şəkildir və mayalanmada, yəni toxuma mələ gəlməsində, meyvə mələ gəlməsində boru şəkilli iştirak edir, dilcik şəkilli isə kənardan yalnız və yalnız həşəratla tozlanmanı təmin etmək üçün həşəratları özünə cəlb edir. Eyni zamanda zəncirotu bitkisində bir çiçək formasına, yəni dilcik şəkilli çiçəyə rast gəlinir. Göyçiçək bitkisində isə günəbaxan bitkisi ilə əksik təşkil edir. Daxilində dilcik şəkilli, xaricində, yəni kənarlarında isə boru şəkilli çiçəklərə rast gəlinir. Uşaqlar, bununla belə biz artıq fəsillərin hər birini ayrı-ayrılıqda tamamladıq. Onların ümumi xarakteri, xüsusiyyətlərini bildik. İndi ümumi bir təkrar edək görək hansı fəsillərimiz vardı. Həmin fəsillər hansı daha çox yadda qalan xarakteri, xüsusiyyətləri vardı. Demək ki, uşaqlar, bununla da biz kiləpəli bitkilərin fəsilləri ilə tanış olduq və onları yekunlaşdırdıq. İndi gəlin ümumi bir təkrar edək və görək ki, fəsillərdə daha çox diqqət cəlbici məqamlar hansılar idi və daha çox yadda qalan məqamlarımız hansılar oldu. İlk növbədə keçdiyimiz fəsil hansıydı? Xat çiçəklər fəsiləsi idi. Xat çiçəklər fəsiləsində biz nəyə qeyd etmişdik? Çiçəkləri xaça bənzər, ona görə də bunlara xat çiçəklər fəsiləsi adını verirlər. Bunlarda meyvələrə əsasən buynuz, buynuzcuq meyvə idi. Mədən növləri vardı, eyni zamanda yaban növləri vardı. Biz növlərin arasında daha çox hansının adını çəkdik? Hansının quş əhbəyi bitkisinin, deməli, yabanı turp bitkisinin və eyni zamanda kərəm bitkisinin adını çəkdik. Quş əhbəyi bitkisinin dedik ki, tərkibində C vitamini vardır, qan kəsici xüsusiyyətə malikdir və onun özü, yəni dərman əhəmiyyəti ilə istifadə olunur. Daha sonra biz deməli, yabanı turp misalında demişdik və demişdik ki, turpun özü ikilik bitkisidir. Turpun özü yabanı turp bitkisinin üzəri sərt tükcüklərdə örtülmüşdür. Yerdən təxminən 20-30 cm yüksəklikdə inkişaf edir və onun meyvəsi təsbeh şəkilli buynuz meyvə idi. Uşaqlar, bir məqamda qeyd edək ki, xat çiçəklər fəsiləsində hansı gövdənin müxtəlifliyinə rast gəlinmirdi? Ağac və kül bitkilərinə rast gəlinmirdi. Yəni ki, xat çiçəklər fəsiləsinin nümayəndələri yalnız ot bitkiləri idi. Daha sonra biz əsas diqqət çəkdiyimiz məqam hansı idi? Kələm idi, kələmin növləri idi. Hansı kələmin növlərini qeyd etmişdik? Deməli, ağbaş kələmin növünü qeyd etmişdik ki, xaricində xlorofilli, yəni yaşıl yarpaqlar, daxilində isə rəngsiz və yaxud da pigmentsiz yarpaqlar yerləşirdi. Qeyd etmişdik ki, onun üst yarpaqları, yəni xlorofilli yaşıl yarpaqlar fotosintezdə iştirak edir, daxilindəki rəngsiz yarpaqlar isə demək, ehtiyat qıda maddələrini toplamaqda iştirak edir. Daha sonra biz nəyə qeyd etmişdik? Daha sonra Brüssel kələmini qeyd etmişdik. Xırda başlıqlar yeyilirdi. Kolvari kələminin gövdəsi yeyilirdi. Gül kələminin çiçək qrupları yeyilirdi. Yarpaq kələminin isə demək olar ki, bütün üzvləri yeyilirdi. Xat çiçəklər fəsiləsinin ümumilikdə uşaqlar demişdi ki, sadə yarpağa malikdir. Tam neştə şəkilli, bölümlü yarpaqlara malik idi. Və burada çiçəklərin özləri salıxım çiçək qrupunda yerləşirdi. Daha sonra biz fəsillərdən hansı ilə tanış olduq? Daha sonra tanış olduğumuz fəsilə gül çiçəklər fəsiləsi oldu. Gül çiçəklər fəsiləsində biz əsas məqam olaraq nəyə qeyd etdik? Əsas meyvə ağaclarının əksəriyyəti bu bitkiyə aiddir. Burada deməli, yığma, çəyirdək meyvə, fındıqca meyvə, demək olar ki, meyvənin əksər tiplərini burada rast gəlirdik. Buranın ən maraqlısı hansıları idi? Yığma çəyirdək meyvə, moruqda, böyürtkəndə, yığma fındıqca meyvə, çəyirdəyin özündə misal göstərirdik biz bunu. Daha sonra biz qeyd etmişdik ki, itburnu nə idi? Yalançı gilə meyvə idi, eyni zamanda qızıl güldü, itburnudur. Yəni, bunların özləri yalançı gilə meyvə idi. Daha sonra biz qeyd etmişdik ki, ümumilikdə göçəklər fəsiləsinin yarpaqları həm sadə ola bilər, həm də mürəkkəb ola bilər. Sadə, məsələn, almanın, heyvanın, narın yarpaqlarını biz misal göstərə bilərik. Lakin
Mürəkkəb yarpaqlar deyəndə, məsələn, çiyələk bitkisini misal göstərə bilər ki, orada yarpaqlar üç hərf formadadır. Üç hərf mürəkkəb yarpaqlardır. Küçəklər fəsləsinin özlərində. Biz nə qeyd etmişdik? Onlarda vahid çiçək düsturu yoxdur. Vahid çiçək düsturu yoxdur, lakin üç çiçək düsturu yazmışdıq. K5, L5, Y sonsuz, D sonsuz, yəni ki, erkəkçik və dişicik sonsuz miqdarda kasa yarpaqlar və ləçəkləri 5 olduğu it burnu bitkisi idi. Kasa yarpaqları, ləçəklərin 5 olduğu, erkəkçiyin sonsuz olduğu, dişiciyin isə tək olduğu bitki. Əksər, məsələn, gəval kimlər, alma kimlər idi. Daha sonra dikturan qaytarmada isə biz qeyd etdik ki, kasa yarpağı 4-dür, ləçək də 4-dür, yəni sayı 4-dür. Erkəkçiyi və dişiciyi sonsuz saydadır. Gülçəklər fəsləsinin maraqlı məqamlarını da qeyd etdik. İndi daha sonra hansı fəsləyə tanış olduq? Paxlallar fəsləsi. Paxlallar fəsləsində ən əsas biz nəyi qeyd etdik? Paxlallar fəsləsinin nümayəndələrində kökləri onların azot fiksə edici bakteriyalarla, yəni nitrifikasiya bakteriyalarla simbioz həyat yaşayır. Bu, onun ən əsas xarakter xüsusiyyətindən ibarətdir. Orada demişdik ki, noxud uydu lərgəydi, orada yarpaq şəklini dəyişərək bığcığa çevrilmişdi. Onların əsasən meyvəsi paxla meyvə idi. Və onlarda biz nə qeyd etmişdik? Çiçəyin özünün ləçəklərini qeyd etmişdik. Dedik ki, çiçəyin özünün ləçəkləri, yəni ümumiyyətdə çiçək sanki bir gəmiyə bənzəyir. Orada 3 sərbəst, 2 isə bitişik çiçəyin ləçəkləri vardı. 3 sərbəst ləçəklərimiz hansılar idi? Yenidə yadımıza salaq. 2 avar, 1 yelkən, 2 bitişik isə 2 qayıqçıq. Ləçəyi onlarda bitişik idi. Daha sonra biz badımcan çəkilər və mürəkkəb çəkilər fəsləsində tanış olduq. Badımcan çəkilər fəsləsində biz nəyi qeyd etdik? Badımcan çəkilər fəsləsinin özləri əksər hallarda meyvə və tərəvəz bitkilərdir. Yəni ki, kartofdur, pomidordur, daha sonra biberdir. Yəni gündəlik həyatımızda gördüklərimizdə mən sizə danışıram ki, daha yaxşı yadınızda qalsın. Bunların özləri badımcan çəklər fəsləsinə aid idi. Və badımcan çəklər fəsləsinin özlərində biz nəyi qeyd etdik? Qeyd etdik ki, burada erkəkçiklər ümumilikdə birləşirdi, boru şəklində əmələ gətirmişdirlər və tozcuqların özləri də, yəni tozcuq saplağı da bu erkəkçiyin divarına, yəni bu borunun divarına birləşmiş şəkildə idi. Onların arasında biz əlbəttə ki, mədən növlərini dedik bayaq. İndi yaban növlərinin özlərini dedik. Məsələn, belə deyək də, bunların içərisində biz nəyi misal göstərdik? Tutaq ki, dəlibəng, batat bitkisini, daha sonra misal göstərdik Qafqaz xanımotu bitkisində. Ondan sonra mürəkkəb çəkilər fəsləsində az əvvəl mən sizə izah etdim. Yəqin ki, o hələ ki yadımızdan çıxmayıbdır. Onun təkrarına ehtiyac olmaz. Bununla da biz iki ləpəlilər sinifinin fəsillərini artıq yekunlaşdırırıq. Gələn dərsimizdə bir ləpəlilər sinifinin fəsiləsi ilə tanış olacaq. Daha sonra isə çiçək, çiçəyin sistematika, daha doğrusu bitki, bitkilərin sistematikasını tamamlayacaq. Sağ olun uşaqlar, gələn görüşümüzə qədər.